Oğul, meydanda hünər göstərdin, uğur qazandın. Həmişə uğur qazan. Adın da qazan olsun. Adını mən verdim, yaşını tale versin. Bəy bura, gün o gün olsun, sənin də oğlun böyüsün, igidlik göstərsin, şadlıq çalaq. Sağ ol Bayandır xan. Sənin də qızın böyüsün, ona gözəl gəlin olsun. Var ol xan. At ayağı yeyin, ozan dili çeviş olar. Ay keçdi, il dolandı. Beyburanın oğlu Beyrək böyüyüb, yetman bir yiğid oldu. Sərin-sərin dan yerləri əsəndə, köksü yaşılıca dağlara gün dəyəndə, Beyrək kəhər atına minib ova çıxmışdı. Dayə, olmaya bu ovçu bizə ərlik göstərir. Bir ora çıx, ceyrandan pay dilə, görək nə deyir? Bu saat. Hey ovçu! Ovundan bize de pay ver. Dadı mən ovçu deyiləm. Ceyranın hamısı qurbandı sizə. Çox sağ ol. Amma sormaq eyb olmasın. Bu çadır kimin ola? Beybecan kızı Banu Çiçeğindir. Sultanım, Banu Çiçək, bu yiğit kəhər adlı yaxşı yiğitdir. Yadında mı dayə? Atam sağlığında mən səni kəhər atlı Beyrəyə vermişim deyərdi. Yoxsa... budur. İgid, gəlişin hardan? Boyat obasından. Bəyburu oğlu Beyrək dediklərim mənəm. Buralara niyə gəldin İgid? Beybəcanın bir qızı var. Onu görməyə gəldim. O elə qız deyil. O qız sənə görünməz. Amma mən Banu Çiçəyin dadısıyam. Gəl ötüşək. Əgər atın atını keçərsə, onun atını da keçər. İgid, hələ atını keçən olmamışdı. Gəl indi də bir güləşək. Ay xanım axı... İgid, öldürmə. Bəybecan qızı Banu Çiçək mənəm. Hey xanım! Elimin qızı gəlin içində sən durarsan, oynarsan. Beyrəyin kürəyini yerə vurdum deyibən məni xar eləyərsən. Yox, gözüm döndü, qayadan atacam səni. Öyünərsə, ər öyünsün arslandır. Öyünməklik arvadlara böhtandır. Yer şahid olsun, göy tanıq olsun. Mən sənə munusam, yaram, qıyma mənə igidim. Gözəlim. İncə belli. Öldürməyə mən heç səni qıyar mıydım? Öz canıma qıyardım. Sənə yox. Mən səni sınıyırdım.
Bu da bizim aramızda nişan olsun. Al bunu. Yovşandır. Bunu ilə məni yada sal. İnce dollum yer basmayıp yeriye. İnce dollum yer basmayıp yeriye. Başım baktı, evim baktı sevgilim. Başım baktı, evim baktı sevgilim. Evden çıkıp yürüyürende servi boynum. Badam yese boylu görünen ince dilim. Topuğunda sarmaşanda kara saçlı. Topuğunda sarmaşanda kara saçlı. Boşa badam sığmayan dar ağızlı. Koşa badam sığmayan dar ağızlı. Kar üzünde kandanmış tek ağlayan ağlı. Kar üzünde kandanmış tek ağlayan ağlı. Evden çıkıp yürüyürende servi boylu. Elimizde bizim adet vardı. Boylu görünen İgid evlənəndə gərək ox atıydı. Oxu hara düşsə, toy gərdəyini orada qurardı. sarmaşanda kara saçlı. Sevgilim, güzelim, adaklı. Aruz, sen Banu Çiçek'in dayısısan. Kızı mənə verəcəkdin. Beyrək qabağa düşdü. Oyandır kon ölüm ayağındadır. Bugün sabah onun taxt tacına mən sahib duracağım. O vaxt Banu çiçeği gərdəyinə gətirərsən, şadlıq çalıb muradına yetişərsən. İgidlər ey, son sözümü dinleyin, vəsiyyətimi bilin. Ben bu dünyadan geder oldum, dünyadan doymadım. Xanlıqdan usanmadım, at belinde kılınç çalmaktan yorulmadım. Ben gedirəm, siz kalırsınız. Lazımdır ki, ben ölenden sonra memleket pozulmasın. Xanman dağılmasın. Yağlar yurdumuzu başsız görüp üstümüze ayak açmasınlar. Lazımdır ki taxt-ı tacıma bir alp igid sahip olsun. Ondan sonra da taxt-ı tac onun oğluna ve oğlunun oğluna kısmet olsun. Taxt-ı tacımı kürəkənim Salur oğlu Qazana vəsiyyət edirəm. Yaxın gəl Qazan. Thank you.